Real TV Füzuli'den haber verir. Prezidentin iziyle yola düşmüşü. Qeyd edim ki, yunayın 14'ünde Prezident İlham Əliyev Füzuli'de olarken bir neçə ərazinin təməl qoyma mərasimində iştirak etdi və Füzuli'de aparılan işlərlə daha yaxından tanış oldu. Prezident İlham Əliyev Füzuli'de olarken Füzuli 110 kilovoltluq yarım stansiyanın da görülən işlərə tanış oldu. Daha sonra o, deməli, Əhməd Bəyli Füzuli Şafdamir yolunda inşa olan tunelin təməl qoyma mərasimində iştirak etdi və həmçinin Zəfər yolu körpüsünün inşası ilə də tanış oldu. Həm də burada Füzuli havalimanında aparılan işlərlə də daha yaxından tanış oldu və Prezident İlham Əliyevə burada aparılan quruculuq işlərlə bağlı ətraflı məlumat verildi. Biz də həmin ərazilərdən geniş məlumatları və orada aparılan quruculuq işlərlə həm özümüz, həm də sizi yaxından tanış etmək üçün yola düşmüşük. Növbəti buraxılışlarda daha ətraflı məlumatları ala biləcəksiniz. Qeyd edim ki, hazırda bizim yolumuz aşağı Köndələnçay su anbarındadır ki, hansı ki Prezident İlham Əliyev elə iyun ayının 14-ü səfərdə olarkən burada da aparılan işlərə tanış olmuşdu və su anbarında haqqında qısa məlumat vermək istəyirəm. Hansı ki bu anbar 92 min hektar ərazinin suvarılmasına xidmət edəcək. Elə biz də həmin anbarda aparılan işlərlə yaxından tanış olmaq üçün istiqamətimizi Füzuliyə götürmüşük. Mənim hələlik çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.